Bu günlərim qonağımız Kənandır. Kənan, xoş gəlmisən sən bizim mağazaya. Kənan bizim mağazaya Azərbaycanımızın gözəl diyarı olan Astara şəhərindən qatılıb. Əslində bizim çoxdankı izləyicimizdir. Kənan, danışardın. Neçə yaşın var, nə işlə məşğulsan və sonda deyərdin ki, nə üçün iComp-dan qərarlaşdırdın kompüter almağa? Yaşım 29-dur. Hal-hazırda kassir işləyirəm. Ehtiyatda olan gizli. Maşallah, Allah ömür versin Sağ ol. bütün ordumuza. iComp-u demək olar ki, noyabr ayından izləyirəm TikTok səhifəsini. Özü aktiv izləyicimizsən sən bizim. Bəli. Allah canı sağ olsun. İşçilərin orada bir-birindən danışığı, münasibəti bir dəfə də gəlmişdim bura. Daha doğrusu Maraqlanmışdın. özüm də Maraqlanmışdım. Yəni təriflədilər, məsləhətdir deyənə mən Tam şəkildə sonra qərar verdin ki, həqiqətən də buradır. buradan almağa dəyər. Kənan gözəl bir zborka aldı. Mənim burada hər şey xoşuma gəldi. Çox gözəl alındı, səliqəli alındı. Özdə son momentdə biz ağ case məsələsini qərarı gəldi ki, ağ case dəyişək. Deməli bu casein içində nələrdir? Burada 8 nüvəli i7-nin 11-ci nəsli. 16 GB RGB RAM-dır 3200 tezliyi ilə. Platası Asus B560 Prime-dır. 1 TB M.2 SSD Kənan dedi ki, mənim işimə başlamaq üçün tam şəkildə bəs eləyir. Videokarta bu gördüyünüz gözəl göyçək Asus TUF Gaming 3 fanlı videokartanı biz ora qoyduq. O da ki, bugünkü gündə bütün sənin işlərinə, əslində sənin görmək istədiyin işlərin tam yuxarısına bəs eləyir. 700 wattlıq qida bloku da orada bronz sertifikatla, bunu keçən dəfə sizə demişdim. Və nə qaldı bizdə? Qaldı bizdə gözəl super monitorumuz. Monitordakı 27 inç IPS 165 Hz transformer və eyni vaxtda bu monitorun keçən şeydə sizə deməmişəm, kolonkası da var. Onu da nəzərə saxlayın. Yəni ki, bütün bu komplektasiyanın üzərində Kənan bizdən bir dənə qulaqcıq hədiyyə qazandı, götürdü. Bir dənə hədiyyə verdi gaming klaviatura və gaming mışka. Bütün müştərilərimizə Kənan da özü də bilir və müştərilərimiz bilir ki, bizdən gaming dəst alanlara bu hədiyyəni biz veririk və bütün bu dəstlərin hamısına 2900 manat pul verdi. Qiymət soruşacaqlar, mən məcburam bunu deməyə. Xeyirli uğurlu olsun. Buradan Astaraya və Azərbaycanımızın bütün gözəl bölgələrinə, hər yerinə salamlar göndərək. Nəsə demək istədiyin söz varmı bizlə bağlı? Hər şey çox gözəldir, çox xoşuma gəldi. Bizdən razı qaldın mı? Bəli. Allah da Bizi hər kəsə tövsiyə elə. Bir daha xeyirli uğurlu olsun. Çox sağ olun. Çox sağ ol ki, o boyda yolu gəldin, gəldin bizim mağazanı seçdin. Buna görə də ayrıca Icon sənə təşəkkür edirəm. Xeyirli olsun. Sağ olun. Sağ ol.